Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 15.00 olan Raxloşa efirdədir. Studiyada Leyla Kifarovadır. Gürcüstanda son 24 saatte COVID-19'dan 45 nəfər dünyasında işib. Daha 2911 nəfərin virusa yoluxması aşkarlanıb və bu mərhələdə aktiv 16158 koronaviruslu pasientimiz var. Onlar xəstəxana və ev mehmanxanalarında müalicə olunurlar. Daha 40.000 ədək vətəndaş isə özünü təcrid edib. Tbilisidən sonra ən ağır vəziyyət Acarıstanda müşahidə olunur. Burada son 24 saatdə koronavirusdan daha 14 nəfər dünyasını dəyişib. Muxtar Respublikada daha 476 vətəndaşın virusa yoluxması aşkarlanıb. Əmrə Qanqəlidzənin bəyanatına əsasən yer dəyişməklə bağlı məhdudiyyət mövcud vəziyyətlə xüsusi ilə vacibdir. Xəstəliklər Nəzarət üzrə Mərkəzin rəhbəri hələ də nömrə bir rekomendasiya olaraq bilinən maskanın taxılmasının vacibliyini bir daha vurğulayır. Onun sözlərinə görə bu mərhələdə vətəndaşların 55% maskadan istifadə edir. Əgər bu göstərici 95% ədək artarsa, virusun səbəb olduğu ölüm halları hiss olunacaq qədər azalacaq. Noyabrın 17-sində ABŞ dövlət katibi Mike Pompeo Gürcüstandan 2 günlük səfər edəcək. Bu barədə məlumatı Xarici İşlər Nazirliyi yayır. Dövlət katibi, baş nazir, prezident və ölkənin birinci diplomatı ilə görüşəcək. Əsas müzakirə mövzusu isə Amerika-Gürcüstan strateji tərəfdaşlıq məsələsi və tərəfdaşlığın sonrakı dərinləşdirilməsi perspektivləri olacaq. Xarici İşlər Nazirliyi ilə bildirilib ki, Birləşmiş Ştatların dövlət katibinin səfəri sıx əlaqələri və bu tərəfdaşlığın gələcəkdə daha da gücləndirilməsinə hazırlığı bir daha vurğulayır. Dövlət katibi Pompeo'nun səfəri bütün zamanlardakindən daha yüksək səviyyədə olan ABŞ, Gürcüstan strateji tərəfdaşlığını bir daha da gücləndirir. Baş nazir planlaşdırılan səfərə belə münasibət bildirir. Hökumət başçısı Facebook sosial şəbəkəsinə yazır ki, bölgədəki geosiyasi vəziyyət həm müdafiə, həm də təhlükəsi sahələrindəki iki tərəfli əməkdaşlıq müzakirə ediləcək. Amerika Birləşmiş Ştatlarının 2020-2021-ci illəri olan büdcə qanun layihəsi Gürcüstan üçün 132 milyon dollar yardımın ayrılması nəzərdə tutur. Gürcüstan Xarici İşlər Nazirinin bəyanatına görə mühüm olan Senatın Təyinatlar Komitəsi tərəfindən təsdiqlənən qanun layihədə 15%-lik məhdudiyyətlə bağlı şərtin olmamasıdır. David Zalqalyanin sözlərinə görə bu bir daha sübut edir ki, Gürcüstanda demokratiyanın inkişafı istiqamətində mühüm tərəqqi var. Layihə Gürcüstana dəstəklə bağlı daha bir ismarıcı özündə əks etdirir. Buna əsasən Rusiya tərəfindən işğal olunmuş Abxaziya və Çıxınvalinin müstəqilliyini tanıyan və ya onlarla hər hansı bir əlaqə quran dövlət Amerika tərəfindən ayrılan maliyyələrdən istifadə edə bilməyəcək. Müxalifət və hökumət arasında danışıqlar baş tutacaqmı? Beynəlxalq tərəfdaşlığın mediyası ilə bütün partiyalar diyaloqun başladılması tərəfdarıdır. Lakin müxalifətin öz şərtləri var. Hökumətin rəqibləri təkrar seçkilərin keçirilməsi və MSK-nın administrasiyasının dəyişdirilməsini tələb edirlər. Əks təqdirdə müxalifət danışıqlarda məna görmür və etiraz aksiyalarının davam etdirilməsini planlaşdırır. Hakim partiyada danışıqların tərəfdarıdır, lakin hesab edirlər ki, siyasi rəqiblər seçkinin ikinci turundan kənarda qalmamalıdır. Gürcü ordusundan bildirilib ki, müxalifətin bir hissəsi xarici mütəxəssislərin bəyanatlarını nəzərə almır və prosesləri süni şəkillə gərginləşdirməyə çalışır. Hökumət partiyası proseslərin din şəkillə inkişafını istəyir. Onların sözlərinə görə müxalifət partiyaları ikinci turda iştirak etməyi planlaşdırmalısalar belə. İkinci tur noyabrın 21-də keçiriləcək. Yüksək demokratik standartlar parlament demokratiyasını aktiv edir və inanıram ki, bu yol Gürcüstan inkişafının açarıdır. Bu barədə Fransanın Gürcüstandakı səfiri Twitter'da yazır, Fransız diplomat liderləri və mülki ictimaiyyəti diyaloga çağırır. Amerika Birləşmiş Ştatlarının Gürcüstandakı səfiri də bu mövqe ilə razılaşır. Karl Hartzell siyasi liderlər və qeyri hökumət təşkilatlarının diyaloqla bağlı son çağırışlarını müsbət qiymətləndirir. Şərqi Avropa, Qafqaz və Mərkəzi Asiya məsələləri üzrə Almanya Xarici İşlər Nazirliyinin xüsusi nümayəndəsi isə bildirir ki, parlament seçkiləri sonrası yaranan gərginlik narahatçılığın səbəbidir. Gürcüstan hökumətinin vaxtında gördüyü tədbirlər pandemiyanın mənfi iqtisadi və sosial təsirlərinin qarşısını ala bildi. Beynəlxalq Valyuta Fondunun missiyası Gürcüstan tərəfindən pandemiyaya qarşı mübarizə istiqamətinə atılan həm sosial, həm də iqtisadi addımları belə qiymətləndirdi. Missiya qeyd edir ki, qlobal pandemiya dövründə Gürcüstan hökuməti ağıllı siyasət yürüdü. Bununla belə missiyanın göstərişi ilə beynəlxalq maliyyə qurumlarından əldə olunan vacib dəstək hökumətə fiskal sektorun sabitliyini qoruma imkanı verdi.
Ermənistana gəlmiş Rus hərbiçilər Dağlıq Qarabağa münaqişə zonasına artıq yollanıblar. Bu barədə məlumatı Rusiya Müdafiə Nazirliyi yayır. Qurumun məlumatına görə sülh məramlı kontingent Dağlıq Qarabağdakı təmas xətti boyunca eləcədə, Laçın dəhlizi boyunca Rus müşahidə postlarına yerləşdiriləcək. Buna da ki isə Rusiya Müdafiə Nazirliyi ilə Ermənistana 20 ədəd 76 tipli təyyarə ilə 400-dən artıq Rus hərbiçisinin getdiyi bildirilib. Azərbaycan, Ermənistan və Rusiya razılaşmasına görə Dağlıq Qarabağa 1960 hərbi qulluqçu, 90 ədəd zirehli texnika, 380 ədəd texnika göndəriləcək. Bu sizə 15.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 18.00-a kimi sağ olaşıram. Sağ olun, salamat qalın.